Göstərir radio. Rəngiz Əlizadə. Doğrudan da peşəkar, bəsəkar. Layiq olandasız, yoxsa hələ biraz ondan azdır? 5 yaşımdan bütün həyatımı musiqiyə həsr etmişəm. Heç olub çaşqınlıq? Hamı dedi, Üzeyir Hacıbəyli kimdir? İlahi, bu nə yiyir, nə içir? Rəngiz, belə həycanla danışır. Naxışlı bir xanımsız. Qələbəmiz insana necə ilham gətirir? Ki, kaş ki, öz rayalim olardı ya burada. Qız dəvəm deyəsən, musiqiyə çox həvəsi var. O qədər böyük ürək gördüm sizdə. Yumruğum da böyüdü. Göstərir radio. Şənbə günü saat 16:30-da Real TV'de.